Manqal tüstüsü xərçəng xəstəliyi yarada bilər. Bu sözləri Tarakal cərrah Arif Ağayev Səhiyyə Televiziyasına müsahibə verərkən deyib. Bu statistikanı nəzərə alsaq, məqsəd burada tütün tüstü dozasıdır. Sən 20 il 10 dənə də çəksən, yenə siyahiyə girirsən. Sən 5 il 40 dənə də çəksən, yenə kanser dozunu almış olursan. Bu elektron qəlyan şəklində olsun, siqaret şəklində olsun, sulu qəlyanlar şəklində olsun və ya hər hansı bir kimyəvi zavodda tüstü şəklində olsun və ya manqal başında işləyən insanın tüstüdən və həmin o kömür tüstüsündən aldığı zərər qədər zərər alarsa, təbii ki, bu kanserojen effektini illər sonra verəcək. Bu kimi peşələrdə çalışan şəxslərin 6 aydan bir həkim müayinəsinə getməyi çox vacibdir deyə Tarakal cərrah Arif Ağayev vurğulayıb.